Əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərinin mərkəzində, icra hakimiyyətinin yaxınlığında yeni tikili binada 854 kvadrat metrdən ibarət bir otağın iki otağa düzəlmə mənzili çəkib sizə təqdim edirik. Təmir yeni yekunlaşıb, təmirdən sonram yaşayış olmayıb. Təmir zamanı materialın keyfiyyətlisindən istifadə edilib. Mənzil küncə düşən mənzil deyil. İsitmə sistemi kombidir, sistem çəkilib. Geniş qonaq otağı saxlanılıb. Burda qonaq otağıdır. Yalnız nağd pula satılır, ipoteka kreditlə satılmır. Alqı-satq notarial qaydada aparılır, binanın İmamı Qubçası Qubçası əs əsasında. Girişdən solda, yəni bu hissədə mətbəx salınıb. Metlaq olan hər bir yer isti döşəmədir. Girişdən solda mətbəxi, girişdən sağda sanitar qovşağı. Aksesuarların hər biri quraşdırılıb. Və sonda tanış olaq mənzilin yataq otağı ilə. Burada da yerləşir yataq otağı. Eyvana çıxış qoyulub. Eyvanı deməli açıqlığa baxır. Burada da yerləşir eyvan. Bina 8 mərtəbədən ibarətdir. Mənzil 8-ci mərtəbədə yerləşir. Kommunallar mövcuddur. Lift bu mərtəbəyə qədər qalxır. 1 saylı, yeni açılan 11 saylı məktəblərə maksimum 150-200 metr məsafə. 4 saylı məktəbə isə maksimum 10 metr məsafə. Yəni bina ilə yan-bayan da 4 saylı məktəb. Ətraflı bizim YouTube kanalımıza abunə ola bilərsiniz, bizim Instagram və TikTok səhifələrimizi də izləyə bilərsiniz. Bu günə bu qədər. Təşəkkür edirik. Sağ olun.